Salam dəyərli müştərilərimiz. Bu gün sizinlə İspaniyanın məşhur brendlərindən olan Lefties mağazasından sifariş qaydası ilə tanış olacağıq. Lefties əvvəllər Zara Outlet kimi fəaliyyətini davam etdirmişdi. Lakin hal-hazırda müstəqil bir mağazadır. Bu saytdan sizlər qadın, kişi, uşaq, həmçinin ev əşyaları sifariş edə bilərsiniz. Sifariş üçün brauzerdə lefties.com yazaraq sayta keçid edirik. Daha sonra bəyəndiyimiz məhsulların rəngini və ölçüsünü qeyd edərək səbətə əlavə edirik. Daha sonra isə Next düyməsindən istifadə edirik. Sifarişi davam etmək üçün saytda qeydiyyatdan keçməliyik. Bunun üçün Create Account düyməsinə toxunaraq hesab açırıq. Qeydiyyatı tamamlamaq üçün isə e-mail ünvanı və şifrəni qeyd edirik. Çatdırılma üsulu olaraq isə standart Delivery Home seçirik. Sifarişi tamamlamaq üçün bizə İspaniya ünvanı lazımdır. Bunun üçün Cangoas saytında qeydiyyatımızı tamamlayırıq və hesabımızda xarici ünvanların bölməsindən İspaniya ünvanımızı tapırıq. Ünvana aid olan məlumatları kopyalayaraq Lefties saytında uyğun xanalara əlavə edirik. Kopyalayarkən bir qeydi unutmuruq. Müştəri kodunu yazmaq vacibdir. Sonda isə kart məlumatlarımızı əlavə edirik və artıq sifarişimiz qəbul olundu. Hər birinizə xoş alış-verişlər arzulayırıq.